Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya Prezidenti Vladimir Putin'in ölüm tarixi haqqında şok iddia ortaya atılıb. Son haber Az Unyan.net'e istinadən haber verir ki, bu barədə filosof okkultist Andrei Kosmach danışıb. Filosof Putin'in səhhətindəki problemlerin get-gedə pisləşəcəyini qeyd edərək, onun ölüm tarixini proqnozlaşdırıb Putin'in 23-cü ilin mayında ölmə ehtimalı 98,5%-dir. Yalnız 1,5% ehtimal var ki, onun bu agoniyası avqusta qədər davam etsin.